gördük sizi əziz dostlar, paytaxt Bakının dəyərli sakinləri və qonaqları. Beləliklə, Lənkəran Regional Mədəniyyət və Turizm İdarəsinin bugünkü şopping festivala həsr olunmuş konsert proqramını sizlərə təqdim edirik. Səhnəyə dəvət edirik Elgün Əlizadəni. Buyursun.
şiir savadım. Gözlerim gezir seni, gözlerim gezir seni. Kardeşim savadım. Hatırladaq ki, bu tədbir Mədəniyyət və Turizm Nazirliyinin Turizm Təbliğatı Bürosu Shopping Festival çərçivəsində təşkil edilib. Burada hər gün yerli sənətkarların əl işlərini əldə edə bilərsiniz. İndi isə səhniyə balaca bir qızımızı Aidə Cümşidlünü dəvət eləmək istəyirəm. Buyursun Aidə balamız. İşledikçe saatimiz gündüz gece çık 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 işledikçe her anı her dakikanı öğrenirik görünce her anı her dakikanı öğrenirik görünce çık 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 bu saati atam kurur çık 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 o zeng kurur bu saati atam kurur çık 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 o zeng kurur. Öz işine gedir atam, çık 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 gedir atam. Öz işine gedir atam, çık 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 gedir atam. Ben bahçaya yollanıram, çık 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 yollanıram. Bacım gelir mektebine, ev işleri görür ama. Çık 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 çık. Çox sağ ol, qəşəngim, çox sağ ol. Xatırladaq ki, indi çıxış eləyən Aidə Cümşidlü Bənövşə Uşaq Xorunun solisti idi. İndi isə onun balaca bacısı, daha bir bacısı Ayşə Cümşidlünü dəvət edirik. Buyursun. Güzel bu anlar seher güneş uyanır her yere ışın yayır o gurbetten kuşlar ne güzel bu anlar uçağır serçe sesi budur seher nefesi heyet dolu serçeler cik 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 değiller uçağır serçe sesi budur seher nefesi heyet dolu serçeler. Uşaklar da kuşlar da sevinirler bu anda. Ağaçlar kuş dolur, nerede bize pay olur. Uşaklar da kuşlar da sevinirler bu anda. Çalır serçe sesi, budur sen nermesi. Heyet dolu serçeler, cik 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 değil. Çalır serçe sesi, budur sen.
edirəm. Buyursun. Thank you.
olun. Çok teşekkür ederim. Yorulmayasın. Çok teşekkür ederim. İndi şey konserimiz yeniden devam edir ve Murat Tahir'i sahneye davet ederim. Buyursun. Vaxtınız xeyir olsun, mən də salamlayıram. Tüm qonaqlarımızı, bizə diqqət edən tamaşaçıları salamlayıram. Gəlsin mahnımız. Yaşa Azərbaycanım, sənə qurbandır canım. Eldar bəy, Nigar xanım, təmsil elədi dövləti. Eldar bəy, Nigar xanım, təmsil elədi dövləti. Ahmı gelir nöbeti bu leyli, edek şirin söhbeti bu leyli. Ay bu leyli, bu leyli, bu leyli, ana sana gireli bu leyli. Pencereni bağlama bu leyli, ben gelirim ağlama bu leyli. Kedi yine gelir ha bu leyli, özgeye bir bağlama. Bu yerde kalacağız. Bulaylı. Süt yolu ile alacağız. Bulaylı. Karadağ adlı cenneti. Bulaylı. Süt yolu ile alacağız. Bulaylı. Karadağ adlı cenneti. Bulaylı. Mahnı gelir nöbeti. Bulaylı. Edek şirin söhbeti. Bulaylı. Yeah.
gerek Bulaylı Yıktı beni hasretin Bulaylı Sevmeyeydim hiç gerek Bulaylı Yıktı beni hasretin Bulaylı Dedek şirin sohbeti Bulaylı Ah ne gelir nöbeti Bulaylı Ay Bulaylı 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 Subaylar toy eylesin Bulaylı O toya gelenler desin Bulaylı Var bu toyun lezzeti Bulaylı O toya gelenler desin Bulaylı Var bu toyun lezzeti Bulaylı Ah ne gelir nöbeti Bulaylı Ne de şirin sohbeti Bulaylı Ay Bulaylı Bulaylı
qonağını dəvət edirəm. Buyursun. Sanaktı gündüzümü yetti gece nece karaktı ah nece sanaktı.
bunu kimsə bilmədi. Səni sevəndən bəri yüzüm bir an gülmədi. Bu dərdi çəkmişəm tək, bunu kimsə bilmədi. Bunu kimsə duymadı, bunu kimsə bilmədi. Bu nə sevgi, bu nə həsrət, yandım ay Allah. Bu nə dərdi, bu nə möhnət, yandım ay Allah. Bu nə sevgi, bu nə həsrət, yandım ay Allah. Bu nə dərdi, bu nə möhnət, yandım ay Allah. Bak yandım ay Allah. Yeah.
təşəkkür edirik. Çox sağ olun, var olun. Bugünkü konsert proqramımız sona çatdı. Və Bakı Shopping Festivala həsr olunmuş konsert proqramı ilə hər həftənin şənbə və bazar günləri yenidən sizlərin qarşınızdayıq. Buyurun, gəlin. Sağ olun, gələn şənbəyə qədər.